Salam Rafael. Salam qaqa, nətərsən? Sağ ol, nə var, nə yox. Sağ olun. Qəşəng səfər elədim, qəşəng qonaqlığa getdim. Tək yaxşı ol. Eşitdim Amerikaya getdin. Amerikaya getdim, Van Damgilə, Chuck Norris'in getdim məktəbinə, nə bilim Schwarzenegger'in getdim, tutun çırpdım. Eləmi? Van Dam'ın 5 hektar arpası vardı, onu suladım. Nətərdir orada vəziyyət? Vəziyyət zordur sana. Van Dam məndən ötəri da. Axı Van Dam məni öyrətmişəm. Van Dam birinci baletdə işləyirdi. Mən də orada o baletin müdürüydüm. Şpakat açmaqdır, o təpiklərdir, hamısını mən öyrətmişəm. Rafael, məşq eləyir indi gənə. Də qocalıb 65 yaşı var, sağ olsun, sənə getdim, pensiyası çıxartdı məni, amma Schwarzenegger məni tanımadı. Niyə? Gözlər, o gördüyüm muskul belə var, nə gündə də. Oturub, 2 dənə də alkaş oğlu var, baxmırlar. Nə işlə məşğul indi? İşlə, biraz onda bir 3-4 dənə tutağacı vardı, onu da çırpdı. Bana dedi, kartına pul verəcəm. Bu, sən öl vur, hələ də göndərməyim. Atmayıb eləmi? Yox. Rafael, neçə gün qaldın orada? Bir həftə qaldım. Ancaq Schwarzenegger bu sən nə vardı? 2 dənə qoca hündüşka vardı, onu kəsdi. Gözdəki qaynayacaq. Sən Schwarzenegger, bandam, sən Bərdiyə gələndə mən sizə quzu kəsmişəm. Hündüşka, koruz, bu nədir? Qoca nuşkanı kəsdilərsən. Gözdəki qaynayacaq. Sən özüm mənim gətirər sağ olsun da, mən də aeroportdan pul olmadı. İkisində 100 manat olmadı ki, məni Somali Hacı ilə gəldi. Ay dedi. Dedim mənə qələt eləyərəm. Səb elədim ki, onları mən idmana gəl. Hamam səndən öyrəndi. Hamısı buna bax. Hay. Yox. Oldu. Oldu Rafael. Sağ ol, sağ ol.